Salam. Allahdan hər bir evə ruzi bərəkət arz edirəm. Mən bugün tovqada çox ləzzətli toyuq əti hazırlayıram. Onun üçün mənə lazımdır toyuq əti, yağ, sarımsaq, ədviyatlar, kekotu mütləq lazımdır, qatıq, tamat, yanında isə tərəvəzlər. Əvvəlcə toyuğumuzun sosunu hazırlayırıq. Ədviyyat olaraq qırmızı toz biber, pul biber, istiot, kəkotu, sarı kök. Kim istəyir, başqa ədviyyalardan da istifadə edə bilər. İndi kartuşkaları da kəsib bura tökürük. Kartuşkalara da ədviyyat vururuq. Mən kartofa görə biraz əlavə tuz atıram. Badımcanları da doğradıq. Onları da sosla əlavə edirik. Sarımsaqları kəsir qoyuruq. İndi isə 250 dərəcəli tovqada pişənə qədər pişiririk. Yeməyimiz hazırdır. Hazırlayıb yiyin. Hər kəsə nuş olsun.